uşaqların fiziki və psixoloji baxımından sağlam böyüməsi üçün açıq havada hərəkət etməsinə ehtiyacları var. Təbiətlə təmasda olmaqla onlarda bir sıra xəstəliklərə qarşı immunitet yaranır. Bunun əksinə günün böyük hissəsini evdə keçirən uşaqlarda bir sıra isə fəsadlar baş verir. Həkimlərin bu mövzuda valideynlərə lazımı məsləhətləri var. Oksigen çatışmayanda, otağın havasında az olanda beynin oksigenlə təchiz olunması zəifləyir. Belə uşaqlarda əzginlik, halsızlıq, baş ağrıları, iştahasızlıq və bir sıra belə hallar baş vermiş olur. Kənddə uşaqlar demək olar ki, vaxtlarını gün boyu açıq havada keçirirlər. Buna görə də daha sağlam və gümrah olurlar. Şəhər mərkəzində, xüsusilə bina evlərində yaşayan uşaqlar bu imkanlardan bir o qədər də faydalana bilmirlər. Əlbəttə ki, evin içində olsalar hava qəbul eləmirlər, rəngləri solur, görsən inkişafları dayandırılır. Amma təbiətin qoynunda, əlbəttə bir ağacın, bir çöldə, bir bayırda gəzsələr, hava qəbul eləsələr çox gözəl olar. Uşağı mən hər həftə 6 bazar, uşaqlarımı mən həmişə parka da aparıram, dağ dibirlərinə də gəzməyə aparıram. Yəni, uşaqdır da, olmalıdır bunlar. Bu məsələ bağçaya gedən uşaqlar üçün də aktualdır. Bağçada uşaqlara lazım olan bütün hərəkətlər, məşğələlər keçirilir. Məşğələlərimiz bitdikdən sonra biz uşaqları ətraf mühitdə gəzintiyə çıxarırıq. Ətraf mühitdə uşaqlar müxtəlif oyunlar oynayır, əylənirlər, tərbiyəçinin məsləhətlərindən də istifadə edirlər. Hər zaman onlar sərbəst oyunlar oynamır, hərəkətli oyunlara da müraciət edirik. Bəzi valideynlər işlərinin çox olması ucubatından uşaqlarını gəzintiyə apara bilmirlər. Uşağa da icazə vermirlər ki, həyətdə yıxılıb əzilər. Beləliklə, valideyn öz uşağının fiziki sağlamlığı üçün vacib olan təmiz havadan məhrum edir. Belə uşaqlar tez-tez kəskin respirator xəstəliklərlə, qriplə daha tez-tez xəstələnirlər. Və bu xəstəliklər nəticəsində də başqa problemlər ortaya çıxır. Və bütün bunları nəzərə alaraq mən məsləhət görərdim ki, uşaqların təmiz havada olmağını maksimum dərəcədə nəzarətdə saxlasınlar. Mütəxəssislər tövsiyə edir ki, uşaqlar birbaşa günəş şüalarından uzaq tutulmaqla gün ərzində ən azı 2 saat açıq havada olmalıdırlar. Bayram Abbasov, Elviz Nəsirli, Lənkəran.